Nərmin xanım, sizi salamlayırıq. Çox maraqlıdır ki, biz dəfələrlə söyləyirik insanlara, dosta, tanışa, əməkdaşlara ki, siqaret çəkmək ziyandır. Amma bəzən ciddi bir mütəxəssisin sözü daha təsirli olur. Həkimin və ya bax, bu tütünlə mübarizə aparan ictimai nümayəndələrin sözləri daha təsirli olur. Siz necə düşünürsünüz? Tamamilə sizinlə razıyam. İlk öncə mən də sizi salamlayıram. Eləcə də izləyiciləri salamlayıram. Tütün bəşəriyyətin qarşısı alına bilən ən böyük ölüm səbəblərindən biridir. Tütünün qorxunç tərəflərindən biri odur ki, tütündən istifadə edən insan dərhal deyil, illər və hətta on illiklər sonra onun yaratdığı fəsadlarla üz-üzə qalır. Yəni tədricən baş verir. Bəli, bəli, dərhal deyil, tədricən. Bu da çox zaman insanları aldatmağa nail olur. Yəni insan siqareti çəkir, gənclərimiz xüsusilə deyir, mənə heç nə eləmir ki. Amma illər keçdikcə artıq onun zərərli təsiri özünü göstərməyə başlayır və çox təəssüf ki, bu zamanda artıq gec olur, güclü asılıq yaranmış olur, bədəninin istər daxili, istər xarici orqanlarında bir sıra fəsadlar yaranmış olur. Tütünün digər qorxunç tərəflərindən biri odur ki, tütündən istifadə edən insan təkcə öz sağlamlığını deyil, ətrafında olan insanların, övladlarının, yaxınlarının da həyatını təhlükəyə atmış olur. Belə ki, təsadüfi deyil ki, dünyada 8 milyon insan tütünün səbəb olduğu xəstəlikdən dünyasını dəyişir ki, bunun 1 milyonu pasiv tütün çəkənlərdir. Bəli, yəni pasiv tütün çəkənlər tütündən istifadə etməyib, onun zərərli təsirinə məruz qalan insanlardır. Yəni bir insan siqaretdən istifadə etməsə belə, onun qarşısında, bəli, onun tüstüsün, ağır qoxusun udursa, artıq o da hansısa xəstəliklərlə üz-üzə qalır. Tütünün tərkibində 7000-ə yaxın kimyəvi maddə vardır ki, bunlardan 72 kanserogen maddələrdir ki, bu da insanlarda böyük bir bəla olan xərçəng xəstəliyinin yaranmasına səbəb olur. Heç təsadüfi deyil ki, kişilərdə xərçəng xəstəliklərinin yaranmasının səbəblərinin 35%-i kişilərdə siqaretin payına, qadınlarda isə 15%-i yenə siqaretin payına düşür. Və qeyd etmək istərdim ki, ağciyər xərçəngi ilə bağlı ölümlərin 90%-i məsələ tütünün payına düşür. Bilirsiniz, burada bir məqam da çox maraqlıdır. Biz indi bu xəstəliklərə toxunduq, psixoloji aspekt deyilən bir şey var. Misal üçün, söyləyirlər insanlar ki, mən işim gərgindir, mən stresi tütünün vasitəsilə atıram. Sizin bəhanədir. Sözün əsli mənasında bu sakitləşdirirmi psixoloji olaraq? Bu qətiyyən belə deyil. Ümumiyyətlə, bu bütün zərərli vərdişlərə yoluxmadır. Əsasən, 3 faktor əsasda. Ailə faktoru, iradə zəifliyi faktoru və ətraf mühit faktoru. Yəni, bu faktorların hansındasa problem olanda artıq insan zərərli vərdişə yoluxmada daha meyilli olurlar. Və çox təəssüf hissi ilə bildirmək istərdim. Son dövrlərdə yeni yetmələr, bəylər, xanımlar arasında daha dəbli görünmək, daha böyük görünmək məqsədi ilə zərərli vərdişlərə meyil daha da artıb. Siz o üç faktoru dediniz, əslində o üç faktor maraqlı faktor. Bir ailədiniz, uşaq gör-götür dünyasıdır. Uşaq görür, valideyn, ata, ana siqaret çəkirsə, o da deyir, mən də bir... Çünki onlar üçün avtoritet kimdir? Atadır da, anadır. Və ümumiyyətlə, ata, ana deyə də bilməz ki, artıq övladına ki, siqaret çəkmək ziyandır. Çünki ilk sual nə olacaq? Dəfələrlə belə hallarına rastlaşmışıq. Və mühit, bir də bir məsələyə toxunmaq istəyirəm. Açıq, unutdum sualını, sən sual. İradə zəifliyir. Bəli, burada həqiqətən də evdə gördüyü mühit, yaşadığı mühit çox önəmli bir rol oynayır, amma digər tərəfdən də siz çox gözəl bir məqama toxundunuz, istifadəçilərin yaşı artıq xeyli enib. Və çox maraqlı bir situasiya var. Misal üçün, uzun illər öncə əgər yeni yetmə və ya məktəbli siqaret çəkirdisə, ən azından bunu gizlin edirdi. Ən azından böyük, kiçik, bax, belə bir subordinasiyanı güdürdü, amma indi biz yolda gedərkən çox rahat fikir veririk ki, 13 yaşında, 14 yaşında oğlan uşaqları çox rahat böyüklərin, aqsaqqalların yanında bu siqareti çəkir. Hətta qızlar, əfsuslar olsun ki, qızlardır. Nə məsləhət verə bilərik ölçüyə bunlarla? Əslində, biz dövlət olaraq uzun illərdir bu mübarizədə mühüm tədbirlər həyata keçiririk. Belə ki, 2017-ci ildə cənab prezidentimiz İlham Əliyev tərəfindən tütündən istifadənin məhdudlaşdırılması haqqında qanunun qəbulu bu mübarizədə mühüm rol oynadı və yeni, belə deyim, yollar açdı bizim qarşımızda. Belə ki, artıq qapalı məkanlarda ümumiyyətlə siqaretdən istifadə qadağandır. 18 yaşından kiçik insanlara, az yaşlı övladlarımıza siqaretin satılması qadağandır və bir sıra cərimələr tətbiq olunmağa başladı. Təbii ki, bu müsbət nəticələr verdi. Eləcə də biz Səhiyyə Nazirliyi İctimai Səhiyyə və İslahatlar Mərkəzi olaraq artıq uzun illərdir bir sıra tədbirlər həyata keçiririk. İlk öncə onu qeyd edim ki, 2021-ci ildən İctimai Səhiyyə və İslahatlar Mərkəzi tərəfindən tütünlə mübarizə məqsədi ilə qaynar xətt yaradılmış. Qaynar xəttin nömrəsini qeyd etmək istərdim. 050-870-45 nömrəsinə həftənin 5 günü istənilən hər kəs, nəinki Bakıdan, digər rayonlardan da müraciət edə bilərlər. Zərbə qaynar xətt kimidir, müəyyən bir... Bəli, qaynar xətt tövsiyə və psixoloji dəstək məqsədi ilə yaradılmışdır. İstərdim sizin də elektron siqaret mövzusuna toxunaq. Bugün, misal üçün, ictimai məkanlarda, ictimai yayış obyektlərində də
Deyirlər ki, ziyanı yoxdur da, hətta yaxşı bir qoxusu var deyə özünü aldadanlar da var. Amma əslində o elektron siqaret ilə eyni dərəcədə, onda da nikotin var. Bəli. Bəlkə də daha da ziyanlıdır, zərərlidir. Bəli, çox təəssüf ki, bugün sırf marketing siyasətinə xidmət edən elektron siqaretlərinin reklamına geniş yer verilir və gənclərimizin, sizin sözünüzə qüvvət eləcə, nəinki bəylərimizin, az yaşlı oğlanlarımızın, hətta qızlarımızın da əlində artıq biz elektron siqaretlərə rast gəlirik. Amma buradan bir daha qeyd etmək istərdim. 2017-ci ildə qəbul edilmiş qanuna əsasən bütün növ siqaretlər, eləcə də qəlyan və elektron siqaretlərin təsir dairəsi adi siqaretlə eyni dərəcədədir. Və hətta elektron siqaretlərin zərəri daha çoxdur. Belə ki, onun tərkibində nikotin var və onun tərkibində olan nanəli və yaxud ətirli qoxu var ki, o ciyərdə daha çox qalır və daha dərin fəsadların yaranması səbəb olur. Çox təəssüf hiss ilə bildirmək istərdim ki, bugün iri marketlərdə, ticarət mərkəzlərində biz həmən elektron siqaretlərin stendlərinə rast gəlirik, diqqət çəkici stendlərinə rast gəlirik. Bu da təbii ki, hələ tam formalaşmamış gənclərimizin o düşüncələrinin diqqətlərini çəkir və onlar, bayaq qeyd etdiyim kimi, düşünürlər ki, o elektron siqaret onun əlində olanda daha dəmli görünür. Və hətta xanımlarımız öz geyim stillərinə, öz geyim rənglərinə uyğun elektron siqaretlərdən istifadə edir. Bir də siqaret və tütünün asılığı bu öz yerində. İnsanlar da var ki, sadəcə əyləncə xətinə arada bir qəlyan çəkmək üstündür görür. Amma qəlyanda da həmin o maddələr bildiyimiz qədərlə var, bunun təsiri nə dərəcədə var? Qəlyan da eləcə adi siqaret qədər. Ən azı adi siqaret qədər zərərlidir və bununla yanaşı qəlyandan istifadə bir sıra yoluxucu xəstəliklərin də yaranmasına səbəb olur. Bəzən qəlyanın bir başlığı ilə bir neçə insan istifadə edir və bu da digər yoluxucu xəstəliklərin yaranmasına səbəb ola bilir. Yəni, ümumiyyətlə, siqaretdən qorunmağın ən yaxşı yolu heç bir siqaret növündən istifadə etməməkdir. Məlim xan, baxın, siz qanundan danışdıq, təbii ki, tətbiq olunan cərimələrdən danışdıq, amma bir də var təbliğat işləri. Qaynar xəttən də danışdıq, təbliğat işləri. Yəni, insanlarımızın sosiallaşdığı kütləvi yerlər var. Misal üçün, Bakı metropolitini, gənclər çox olur, tez-tez müraciət edirlər. Bax, belə yerlərdə müəyyən tədbirlər həyata keçirilirmi? Sosial çarxlar nümayiş olunurmu və ya sosial müraciətlər olunurmu gənclərimizə və əhalimizə? Bəli, bəli, biz uzun illərdə ilə İctimai Səhiyyə İslahatlar Mərkəzi çalışırıq ki, daha çox insanların çoxluq təşkil etdiyi yerlərdə, xüsusilə təhsil ocaqlarında, məktəblərdə, universitetlərdə, eləcə də ictimai yerlərdə gənclərimizlə görüş keçirdik və bir şey də qeyd edim ki, bu tək gənclərlə kifayətlənmək lazım deyil və eləcə də bu mübarizəni hansısa bir orqanın, hansısa bir idarənin üzərinə yıxmaq lazım deyil. Bu tərbiyə ilk öncə evimizdən başlamalıdır. Bayaq qeyd etdiyimiz kimi, əgər bir valideyn övladının qarşısında siqaret çəkirsə və yaxud öz az yaşlı övladını siqaret almağa göndərirsə, bu elə öz övladına siqaretə istifadə yol atmaq, yönətmək deməkdir. Tövsiyə edən şəxslərin özləri siqaret çəkir. Bəli, ona görə biz çalışmalıyıq nümunə olaq. Hətta həkimlər özləri də mən görmüşəm. Olur, dəfələrlə, bəli, olur. Tövsiyə belə bir söz var, demək asandır, əsas onu göstərməkdir. Ona görə biz valideyn olaraq çalışmalıyıq ki, nümunə olaq, deməyək. Seçim özümüzün, sənə halda yekun nəticədə hər bir fərd, hər bir şəxsiyyət öz-öz qərarlarına hürmətlə yanaşmalıdır və başa düşməlidir. Olsun, atan çəkir çəksin, qohumun çəkir, dostun çəkir çəksin, amma bu sənin həyatında. O edir deyənə sən etməli deyilsin. Məsələ, bu da iradədən asılıdır. Yəni, biz övladlarımızda lap erkən yaşdan iradənin möhkəmliyini formalaşdırmalıyıq. Valideyn olaraq onlara iradəli olmaq öyrətməliyik. Çünki elə bir zəmanədəyik ki, ətrafımız bizi çox zərərli vərdişə yönləndirə bilər. Biz yox deməyi biz azyaşlı övladlarımız yox deməyi bacarmalıyıq ki, sabah hansısa bir vəziyyətlə üzrə qalanda artıq biz özümüzü müdafiə eləməyi bacaraq. Və bir məqam da var, Tofiq onu mütəmadi olaraq həmişə qeyd edir. Heyflər olsun, təəssüflər olsun ki, çox vaxt insan ağır bir nəticə ilə rastlaşdıqdan sonra hər hansı bir addımı atmağa artıq başlayır, dərk edir. Bax, bu nəticəyə çatdırmamalıyıq. Onu ilk növbədə dərk etməlidir bizim insanlarımız. Bəzən də özlərinə səslandırırlar ki, əşi, mənim atam, babam 60 il siqaret çəkirdi, ona heç nə olmadı. Ya 90 il yaşı ilə heç nə olmadı. Yəni, bəlkə indi Allahın qismətinə də hörmətimiz var, amma 60 il yox 80 il yaşayacaqdır, 100 il yaşayacaqdır. Ümumiyyətlə, siqaretdən istifadə zamanı bəzən sual verirlər ki, günə 2 qutu siqaret istifadə edən insanlar var, niyə onlar həyatını itirmir? Amma buradan qeyd etmək istərdim ki, biz siqareti yandıraraq istifadə edir gənclərimiz, istər bəylər, istər xanlar və bu zaman nikotin havaya sovrulur və az miqdarda bədənə daxil olur və elə buna görə də siqaret insanı etab-etab, addım-addım ölümə aparır. Bu aksiyyələ istəyirəm, sual verin. Bəzən deyirlər, mən hələli formada, yəni gündə 2 qutu siqaret çəkən insan birdən bir ona ata bilməz deyənlər var. Amma mən açıqda şahid olmuşam ki, birdən, misal üçün, xərçəng xəstəliyinə tutulan bir adamdır, başqa bir ürək və yaxud başqa bir nahiyyəsində
həkim deyib ki, qətiyyən sigara çəkməməlisən. Bir gün içərisində atıb və heç iyin də götürə bilmir. Yəni, qorxu, tökündə artıq qorxu dəyənir. Beyinlə nasıl olan bir şeydir, gəlin həm də razılaşaq. Bir gün sən qərar verirsən ki, mən sigara çəkməyəcəm. Və bu qərarına bu yolla gedirsən. Yoxsa həkimlər hər halda mərhələri tövsiyəni də bildirirlər. Əslində sizin dediyiniz kimi bu insanın öz iradəsindən asılıdır. İnsan var onu bir dəqiqənin içində qərar verər, atar. İnsan da var onu biraz psixoloji dəstəklə atar, yəni etab-etab. Yəni bizim sırf elə qaynar xət bu məqsədlə yaradılır ki, psixoloji dəstək göstərir. Yəni müraciət edənlərdən də biz görürük ki, yəni biz danışıqlar aparırıq, görürük ki, bu insanı etab-etab tərcih edə bilər. Amma insan da var ki, məsələn, bir müddət öncə bir verilişdə yaşlı bir həkim var idi. Qonaq idi. Orada bildirdi ki, mən illərlə siqaret çəkmişəm. Sadəcə olaraq ictimai nəqliyyatda bir xanım dedi ki, uzaq durun sizdən siqaretin qoxusu gəlir, mən narahat oluram. Bir kəlmə bu sözə görə həmən doktor siqaret illərdir istifadə etdiyi siqaretdən uzaqlaşmışdır. Yoxsa situasiyadan situasiya fərqində. Bəli, yəni insanın düşdüyü vəziyyətdə. Gələ sözü elə deyəsən, elə bir situasiyaya düşəsən ki, onun həssas nöqtəsinə toxunasın. Bundan da əlavə yenə edirəm, insanlar var ki, iradəsi zəifdir və çətinlik çəkir. Biz də ona etab-etab tərcih etməkdə kömək edirik. Olur. Çox sağ olun, təşəkkür edirəm.